əziz izləyicilər. Orta sürət, nisbi sürət, eni saniyədə gedilən yol mövzusundan A, B variantlarının həllinə baxmışdıq. Kanalda keçid baxa bilərsiniz. İndi test C-nin həllərini təqdim edəcəyəm. Başlayaq birinci sualdan. Durğun sudakı sürəti 10 metr bölü saniyə olan motorlu qayıq, yəni mənim qayığımın sürəti 10 metr bölü saniyədir. Qayıq çayın axını istiqamətində. Yəni çay ilə qayıq eyni istiqamətlidir. Və qayıq da və çay da eyni istiqamətlidir. Bərabər sürətlə hərəkət edərək 480 metr məsafəni 40 saniyə gedir. Qayıq çayın axınının əksi istiqamətində həmin məsafəni nə qədər vaxta gedərdi? Deməli, qayıq da çay da eyni istiqamətdə axır. Onda mən onların sürətlərini nə edəcəm? Qayığın yerə görə sürətini tapmaq üçün mənə qayığın yerə görə sürəti lazımdır. Cəmləyəcəm və qayıq üstəgələk və çay vurulsun zaman bərabər olacaq getdikləri məsafəyə, yəni S-ə. Yəni qayıq və çay eyni istiqamətdə hərəkət etdikdə bu düsturdan istifadə edirəm. Qayığın sürəti mənə verib 10, çayımın sürəti yoxdur. Vururam. Zamanım 40, məsafə 480. Gəlin burada çayı tapaq. 10 üstəgələk və çay bərabərdir. 480-i 4-ə bölək, qalacaq 12. Burada mən çayımı tapıram ki, 2 metr bölü saniyə. Mənim çayım 2 metr bölü saniyə sürətlə qayıqla eyni istiqamətdə axır. İndi mənə deyir ki, qayıq və çay əks istiqamətdə olsun. Bu zaman 480 metr məsafəni nə qədər vaxta gedəcək? Yazıram. Və qayığım 10 metr bölü saniyə və çayım 2 metr bölü saniyə. İndi əks istiqamətdə olanda qayığın yerə görə sürətini tapanda və qayıqdan və çayı çıxıram. Vururam zamana, bərabər edirəm məsafəyə. Baxaq, 10 çıxılsın, qayığın sürəti 10, çayın sürəti 2. 10 çıxıl 2, qalacaq 8. Vur T, bax məndən bu zamanı soruşur. Bərabər edirəm 480-ə. Buradan T-mi tapıram, eləyir 60 saniyə Y variantı. İkinci məsələyə baxaq, 600 metr yol gedən maşının orta sürəti 20 metr bölü saniyə olmuşdur. Yolun ilk 3/1 hissəsini 12 saniyə ərzində gedən bu maşın yolun qalan hissəsi nə qədər vaxta gedər? Yəni yolun 3/1-ini 12 saatda gedib, 3/4-ünü görək neçə saatda gedir. Bunun üçün yəni orta sürət düsturundan istifadə edirəm. Orta sürət düsturu S ümumi böl T ümumi. Ümumi gedilən yolun ümumi zamana nisbəti. Məndən orta sürətimi verib 20 bərabərdir. Ümumi nə qədər yoldur? 600 metr yoldur. Zamanım 3/1-ini 12-yə gedib, 3/4-ünü nə qədər gedib bilmirəm, elə T olaraq da saxlayacaq. Gəlim 20-ni vuraq məxrəcə, olacaq 240 üstəgələk 20T 600-ə bərabərdir. 20T bərabərdir 600-dən 240-a çıxıram. Qalır 360. Bunda T-mi tapıram neçə eləyir? 12 saniyə. Bu da D variantında verilib. Baxaq 3-cü məsələmizə. Motorlu qayıq çayın axınının əksi istiqamətində bərabər sürətlə hərəkət edərək 24 km məsafəni 3 saata qət edir. Çayın axın sürəti 2 km bölü saat olarsa, qayıq həm məsafəni çayın axınının istiqamətində nə qədər vaxta gedər? İndi bax, mən bilirəm ki, motorlu qayıqla, motorlu qayıq, motor sağa hərəkət edəndə çay sola hərəkət edir. Əks istiqamətdə də tez motorun yerə görə sürətini tapanda çıxıram. İndi mənə çayın axın sürətini verib, yəni motorun sürətindən çayın sürətini, yəni ikini çıxıram. Vururam zamana, yəni 3 saata bərabər eləyirəm 24 kilometrə. Və motorlu qayıq çıx 2 bərabərdir. 24 bölünsün 3, 8. Burada motorun sürətini tapıram ki, 10 kilometr bölünsün saatdir. Mən motorumun sürətini tapdım. Yazaq burada qeyd eləyək. Motorun sürəti 10 kilometr bölünsün saatdir. İndi mənə deyir ki, çayın axın sürəti 2 kilometr bölü saat olarsa, qayıq həmin məsafəni çayın axın istiqamətində nə qədər vaxta gedər? Çay axın istiqamətində olanda motorun yerə görə sürətini tapanda, yəni motor da çay da eyni istiqamətdə tapanda toplayacağıq. Motorun sürətinin üzərinə çayın sürətini gəlib zamana vurub yola bərabər edirəm. 10-un üstə gələk çayda 2, 12.
vur t bərabərdir 24. Buradan t-mi tapıram nə qədər eləyir? 2 saat. Bu qədər sadə. Deyib ki, yenə nəzərən V1, V2 sürətləri ilə hərəkət edir. İkinci cismin birinci cismə nəzərən sürətini tapın. İkinci cismin birinci cismə nəzərən sürəti, baxın belədir, yəni ikinci cismin sürətinə birinci cismin sürətini vektorial olaraq çıxmalıyam. Bunun üçün nə edirəm? İkinci cismi olduğu kimi saxlayıram. Bax burada. Çıxanda vektorial olaraq, yəni onların sonlarını bir nöqtəyə gətirməliyəm. Birin sonu, ikinin sonuna bax belə paralel şəkildə köçürdürəm. V1'i də baxın buraya yazdım. Paralel olaraq köçürdüm bunu, bura köçürdüm də belə. Və ikinci cismə birinci cismi çıxanda həmişə ikinci cismə birinci cismə baxın belə yadınıza saxlayın. Birinci cisimlə sürətinə, ikinci cismin sürətinə baxın belə şəkildə çəkilən bu vektor ikinci cismin birinci cismə nəzərən sürətini, istiqamətini göstərir. Olacaq E variantı. İkinci məsələnin həllinə baxaq. Çox maraqlı bir məsələdir. Deyir ki, iki cismin koordinatının zamandan asılı qrafikləri verilib. İkinci cismin birinci cismə nəzərən sürətinin proyeksiyasını hesablayın. Baxın, bu qrafik ikinci cisimdir. Bu qrafik birinci cisimdir. Qrafiklərə baxırıq ki, düz xətdir. Deməli, düz xətli bərabər sürətli hərəkətdir. Düz xətli bərabər sürətli hərəkətim üçün koordinat düsturunu yazıram. X bərabərdir x0 üstəgələk vx-dir. Birinci cisim üçün koordinat tənliyimizi yazaq. Görürük ki, birinci cisim, baxın budur. Başlanğıc koordinat 15, son koordinat 30'dur. Yazıram 30 bərabərdir 15 üstəgələk və buna 1 yazacağım. Və 1 vurulsun zamanında 5. İkinci cisim üçün gəlin yazaq. İkinci cisim koordinat başlanğıcına başlayır. X0 yoxdur. Son koordinat 30'dur. 30 bərabərdir V2 vurulsun zaman yenə 5'dir. İndi mən buradan V1, V2'ni tənliyi həll edib tapacağım. Gəlin birinci V1'imizi tapaq. 5 V1 nəyə bərabərdir? 30 çıx 15 alır 15. Onda V1'imi tapıram nə qədərdir? 3 metr bölünsün saniyə. İndi V2'ni tapaq. Buradan da 5 V2 30'a bərabərdir. Onda V2'm nəyə bərabərdir? 6'ya. Tapdım. İndi mənə deyir ikinci cismin birinci cismə nəzərən sürəti. Bunlar eyni istiqamət hərəkət edir. Və 2'nin 1'ə nəzərən sürətini tapanda 6'dan 3'ü çıxıram. Qalır 3 metr bölünsün saniyə. Yəni C variantı. Baxaq, iki cismin koordinatının zamandan asılı qrafiki verilib. İkinci cismin birinci cismə nəzərən sürəti, proyeksiyası. Yəni ikinci cismin sürətindən birinci cismin sürətini çıxacaq. Bunun üçün də gəlin qrafikdən sürətləri tapaq. Gəlin V1'i tapaq. V1'i tapanda görürük ki, düz xətli bərabər sürətli hərəkətdə koordinatın dəyişməsini zamana böləcəm. Baxıram ki, 40'dan 0'a gəlib. Son koordinat 0, başlanğıc koordinat 40. Yəni 0 çıx 40 bölü 4 mənə verəcək mənfi 10'u. Yəni mənim birinci cismin sürəti mənfi 10 metr bölü saniyədir. İkinci cismi də tapanda yenə eyni şəkildə. Son koordinatım 0, başlanğıc koordinatım isə mənfi 20'dir. Yəni 0'dan mənfi 20'ni çıxıb 4'ə böləcəm. 0'dan da mənfi 20'ni çıxanda bu mənfilər bir-biri müsbətləşdirir. Olur 20 bölünsün 4. Olacaq müsbət 5. Düzdürmü? İndi mənə deyir ikinci cismi birinci cismə nəzərən sürəti. Yəni ikinci cismin sürətindən birinci cismin sürətini çıxacam. 5'dən çıxacam mənfi 10'u və mənə verəcək 15 metr bölünmüş saniyəni. Məsələnin həllinə baxaq. Düz xətlə hərəkət edən iki cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. İkinci saniyənin sonunda A cisminin B cisminə nəzərən sürətinin proyeksiyasını hesablayın. Gəlin hesablayaq. Görürsünüz ki, bizə bir dənə qrafik verilib. Gəlin bu qrafiklər əsasında A cisminin, B cisminin sürətlərini tapaq. B cismindən başlayaq, gəlin istəyirsiniz birinci. Çünki B cismi görürsünüz ki, düz xətli bərabər sürətli hərəkətdir. Sürət görürsünüz, zaman keçdikcə dəyişmir. Yəni, ikinci saniyənin sonunda da, 5-ci saniyənin sonunda da bunun sürəti elə mənfi 5 olaraq qalacaq. Yazaq, B cisminin sürəti mənfi 5 metr bölünsün saniyədir.
A cismini tapaq. A cismində ikinci saniyədə birinci saniyə ümumiyyətlə başlanğıc halda 15 deyil. 2 saniyə sonra hansı sürətə gəlib onun sürəti onu tapmalıyıq. Bunun üçün də gəlin birinci təcili tapaq. Çünki təcilli hərəkətdir və qrafikdən görürük ki, yavaşlayan hərəkətdir. Çünki qrafik T oxuna yaxınlaşır. Onun üçün gəlin təcilimizi tapaq. Təcil də sürət dəyişməsinin zamana nisbətidir, düzdürmü? Baxaq. Bir də 5-ci saniyə üçün sürəti tapsaq, 2-ci saniyə üçün tapsaq eynidir. Çünki bərabər təcil olduğuna görə, yəni təcil sabit qalacaq. Baxaq, son sürətim 5-ci saniyənin sonunda sürətim 0-dadır. Başlanğıc sürətim 15, zamanım da 5. Olur -3. Deməli, təcilim mənfidir, sürətim müsbətdir. Elə buradan da görürsən ki, bərabər təcil hərəkətdir. Çünki sürətlə təcilin işarəsi bir-birinə fərqlidir. Gəlin yazaq. Daha doğrusu A cismi üçün sürəti tapaq. Onda bərabər təcilli hərəkət üçün sürət üstürün yazaq. V0 artıq burada bərabər yavaşlayan hərəkət olduğuna görə -AT olacaq. Son sürətim tapmalıyam. VA yazaq buna. Başlanğıc sürət 15. Təcil -3. Zaman isə 2-ci saniyə üçün soruşur. Vurulsun 2. Yəni 15-dən çıxırıq. 6-nı qalır 9. Tapdım. 2-ci saniyənin sonunda mənim B cisminin sürəti -5-dir. A cismim isə 9-dur. Məndən A-nın B-yə nəzərən sürətini soruşur. Yəni VA-dan VB-nə çıxmalıyam. VA-m 9, VB isə -5. O da mənə verəcək müsbət 14-ü, yəni B variantını vermiş olur. İndi isə 8-ci məsələnin həllinə baxaq. Birinci cismin hərəkət tənliyi x1 bərabərdir 3 + 4t kvadrat. İkinci cismin hərəkət tənliyi isə x2 bərabərdir 4 + 3t kvadrat şəklindədir. T bərabərdir 2 saniyə. Sonra birinci cismin ikinci cismə nəzərən sürətinin modulu. Gəlin tapaq. Görürsünüz ki, mənə koordinat düsturlarını verib. Tənliklərini verib daha doğrusu. Baxın. Mən bilirəm ki, koordinatdan bir dəfə törəmə alsam sürəti tapıram da. Gəlin elə V1-i tapaq ondan. Yəni x1-dən birinci koordinatdan bir dəfə törəmə alaq, sürəti tapaq. 3-ün törəməsi 0, 4t kvadratının törəməsi mənə verir 8t-ni. İkinci cismin sürətini tapıram. 4-dən törəmə alıram 0, 3t kvadratının törəməsi 6t-ni verir. İndi gətirək zamanın yerinə 2 qoyaq. 8 vur 2 olacaq 16. 6 vur 2 olacaq 12. Mənə deyir ki, birinci cismin ikinci cismə nəzərən sürəti. Yəni V1-dən V2-ni çıxacam. 16-dan 12-ni çıxacam. Qalacaq 4 metr bölünmüş saniyə. Yəni Y variantı. Tapşırığın həllinə sükunət vəziyyətindən 4 metr bölü saniyə kvadrat təcillə düzxətli bərabər təcillə hərəkətə başlayan cisim 2 saniyə sonra bərabər sürətli hərəkət edib. Cismin ilk 8 saniyə ərzində orta sürətini tapın. Baxın, cisim birinci sükunət vəziyyətindən hərəkətə başlayır. İlk 2 saniyədə. Deməli, sükunət vəziyyətindən hərəkətə başlayırsa, düz xətli bərabər sürətli hərəkət edir. Bu düzdürmü? Daha doğrusu bərabər təcilli hərəkət edir. Sonra 2 saniyə sonra bərabər sürətli hərəkət edir. Yəni, baxın, təxmini qrafik belədir də. V-nin T-dən asılığı. Bu cisim sükunət vəziyyətindən, yəni başlanğıc sürətsiz gəlir 2 saniyə. Müəyyən təcillə hərəkət edir. Artıq 2-ci saniyədən düz 8-ci saniyə qədər isə nə edir? Bərabər sürətlə hərəkət edir. Gəlin birinci qeyd edək. V0 0-dır. Yəni sükunət vəziyyətindən də çıxacaq yeniləşir. Onda mənim sürət düsturum V0 plus AT-də V0 0-a getdiyinə görə olacaq AT. Təcilimi verib zamanda 2, yəni 8. Olacaq 8. Və artıq 2-ci saniyədən sonra yenə 8 olaraq qalacaq. Çünki düz xətli bərabər sürətlə hərəkət edir. İndi mənə deyir ki, ilk 8 saniyə ərzində orta sürəti tap. Orta sürəti də tapanda nə edirəm? S ümumi gedilən yolu T ümumi zamana bölməliyim. Ümumi zamanım 8. S ümumi tapanda isə birinci 2 saniyə ərzində getdiyi yol. Sonra isə baxın bu 2-ci saniyədə 8-ci saniyəyə qədər getdiyi yolları tapmalıyım. Yəni S1, S2-lər cəmləməliyim. Gəlin buna S2 deyək. Buna S1 deyək. S2-ni tapaq rahatdır bu. VT, düzxətli bərabər sürətli hərəkət. 8 vurulsun, zamanda 6. Yəni 8-dən 2-sini çıxırıq, 6 saniyə. Olacaq 48. S1-i tapaq. Üçbucağın sahəsindən tapıram. Oturacağı yarıya vurub, bölüb hündürlüyə vururam. Olur 8. Yazıram 48 üstə gələk 8 bölünsün 8. 48 üstünə 8 gələndə olacaq 56. 8-ə də böləndə olacaq 7. Cavab olacaq 7 metr bölünmüş saniyə.
10-cu test tapşırığına baxaq. Sükunət halından bərabər təcilli hərəkətə başlayan cisim bütün yola sərf etdiyi zamanın axırıncı 1/4-də 70 metr yol gedib. Bütün hərəkət müddətində cismin getdiyi yol tapılın. Baxın, bizə deyir ki, axırıncı 1/4-də və cisim sükunət halından başlayıb. Sükunət halından başlayıbsa, əgər videolarıma baxmışsınızsa demişəm, cisim yeniləşən hərəkət eləyir. Üzr istəyirəm, niyə belə oldu? Aha, yeniləşən hərəkət eləyir. Bir də ki, ardıcıl tək ədədlərin, baxın, ardıcılığı kimi, baxın, birinci yolu K gedir, ikinci yolu 3K gedir, üçüncü 5K gedir, sonra 7K gedir. Yəni, ardıcıl tək ədədlər şəklində gedir. Əgər sükunət halından hərəkətə başlayırsa, birinci saniyədə K, ikinci saniyədə 3K, üçüncü saniyədə 5K, dördüncü saniyədə 4K. Zamanın axırıncı 1/4-də, yəni 7K bizə 70'i verib. K-nı tapıram ki, nə qədərdir? 10 metrdir. Gətirəm yerinə qoyuram. Birinci saniyədə deməli 10 metr gedib, ikinci saniyədə 30 metr gedib, üçüncü saniyədə 50 metr gedib, dördüncü saniyədə 70 metr gedib. Bunları cəmləməliyim. 40, 90, 160. Yəni, A variantı olur. Başa düşdünüz? Sükunət halından cisim hərəkətə başlayırsa V0 0-dır. Və sükunət halından hərəkətə başlayırsa yeniləşir. Yeniləşən hərəkət eləyəndə də hər saniyədə ardıcıl tək ədədlər şəklində gedir. Məsələn, birinci K gedir, ikinci 3K, üçüncü saniyədə 5K. Bax, bu şəkildə davam edir. Baxaq 11-ə. Avtomobil 300 kilometrlik yolun 1/3-ni 1/2 saata, yolun qalan hissəsinin yarısını 1/6 saata gedir. Bütün yolda orta sürət 50 km/saat olarsa, 3-cü saniyədə avtomobil nə qədər? 3-cü hissənin avtomobil nə qədər müddətə getməlidir? Burada uşaqlar çaşacaq ki, çünki bizə verib, nə bilim, yolun yarısını belə gedir, neynir? Ən yaxşısı odur ki, sən orta sürətin düsturunu yaz. Ümumi böl ümumi. Sənə verib, orta sürəti də verib, ümumi yolu da verib, zamanı da müəyyən hissəsini verib. Orta sürəti verib 50, ümumi yolu yazıb 300. Ümumi 1/12 saata 1 gedib, 1/6 saata 1 gedib, qalan yolu bilmirik T'dir. Bax, məndən bu T'ni soruşur. Qoyuruq yerinə həll edirik. 50-ni vururuq 1/2-yə. Olacaq 60. 50 vurulsun 1/2, 60, bəli. Üstə gələk. 50-ni vururuq 1/6-ya. Olacaq 80. Üstə gələk 50T. Bərabərdir 300-ə. Beləcə 140, 300-dən çıxanda olur 160. Bərabərdir 50T'yə. Buradan 160'ı böləcəm 50'yə. T'mi tapacağım. Olacaq 3/2 saat. Yəni D variantı. Tapşırığa baxaq. Metronun ekskalator üzərində tərpənməz dayanmış sərnişini 1 dəqiqəyə qaldırır. Tərpənməyən ekskalatorla sərnişin 3 dəqiqəyə qalxır. Bax, birinci sərnişin tərpənmiş. Yalnız ekskalator hərəkət edir. Onda mən yazıram ki, ekskalator və ekskalator niyə olmadı bu? Hərəkət etdiyinə görə sərnişin tərpənmiş. Yazıram və ekskalator vurulsun. Nə qədər vaxta qaldırır? Düzxətti bərabər sürətlə hərəkət olduğuna görə yazırıq və ekskalator vurulsun 1 bərabərdir ekskalatorun uzunluğu, yəni S. İndi deyir, tərpənməyən ekskalatorla sərnişin 3 dəqiqə qalxır. İndi ekskalator tərpənmir, sərnişin hərəkət edir. Yenə sərnişin müəyyən sürətlə hərəkət edir. 3 dəqiqə yenə eyni uzunluğa gəlir, düzdürmü? Baxıram ki, bərabərliyin sağları bərabərdir. Yəni ikisi də S-ə bərabərdir. Onda sol tərəfləri bərabərləşdirə bilərəm. Yəni və ekskalator vurulsun 1-i və sərnişin vur 3-ə bərabər eləyirəm. Yəni ekskalator onda nəyə bərabərdir? 3 və sərnişinə. Bunu tapdım. İndi deyir, hərəkət edən ekskalatorda yuxarı qalxan sərnişin. İndi həm ekskalator hərəkət edir, həm sərnişin hərəkət edir və eyni istiqamətdə hərəkət olduğuna görə demişdik, bu ekskalator məsələlərində nə edirik? Həm sərnişin, həm ekskalatorun sürətini toplayırıq. Ekskalatorun sürətinin üzərinə sərnişinin sürətini gəlirəm, vururam zamana, bərabər edirəm yenə S-ə.
Ekskalator 3V sərnişinə bərabərdir. 3V sərnişin. Burada da 1V sərnişin var. Cəmləyəndə olur 4V sərnişin vurulsun T bərabərdir S-ə. Bu S də məndə verilməyib. Mən onu necəsə yox eləməliyəm. Gətirin elə bax, həm sərnişini də mən yox eləməliyim. Ona görə elə S-in yerinə V sərnişin vur 3 yaza bilərəm. 4V sərnişin vurulsun T bərabərdir V sərnişin vurulsun 3-ə. V sərnişinlər getdi. Onda mən T-mi tapıram, olur 3-də 4 dəqiqə. Çünki dəqiqə ilə verib də burada baxın. Məndən amma cavabı saniyə ilə soruşur. Onda 4-də 3-ü vuracam. Dəqiqəni saniyə çevirəndə 1 dəqiqə 60 saniyədə 60-a vururam. Burada qalır 15. 15-də 3-ə vuranda olur 45 saniyə A variantında var. 3-cü test tapşırığına baxaq. Cisim ümumi zamanın birinci 3/1 hissəsində 20, ikinci 3/1 hissəsində 40, üçüncü 3/1 hissəsində isə -30 metr bölü saniyə sürətlə hərəkət etmişdir. Bütün hərəkət müddətində yer dəyişməyə görə orta sürəti tapın. Baxın, bizə zamanın 3 bərabər hissəsini verib. Zamanın 3 bərabər hissəsi üçün bizim orta sürət düsturumuz var. Və orta sürət nəyə bərabərdir? V1 üstə gələk V2 üstə gələk V3 bölünsün 3. Zamanın 3 bərabər hissəsi üçün. Birinci cisminin sürəti 20. Üstə gələk 40. Artıq burada V3 mənfidir. Olacaq -30 bölünsün 3. 60 çıx 30. 30, 10 3-ə böləndə 10. Olacaq A variantı. Bunun həllinə baxaq. Düz xətli bərabər yavaşlayan hərəkət edən cisim sürətini 30 metr yolda 4 dəfə azaldıb. Tam dayanana qədər cismin getdiyi ümumi yolu tapın. Baxın, cismin sürəti, məsələn, başlanğıc sürəti, məsələn, V0 imiş. Artıq müəyyən müddət keçəndən sonra sürətin 4 dəfə azaldır, olur V0 bölü 4. Və mənim bərabər yavaşlayan hərəkət olduğu üçün bu düsturdan istifadə edirəm. V0-ın kvadratı çıx, V0 bölü 4-ün kvadratı bölünsün 2A-ya. İndi mənə S-i verib nə qədərdir? 30-dur. Yazaq. V0-ın kvadratı çıx, V0 kvadratı böl 16 bölünsün 2A bərabərdir 30-a. Buradan alıram V0 15 V0 kvadratı böl 16. Bax, bu şəkildə bərabərdir 30-a. Düzdürmü? 15 V0 kvadratı bölünsün 16 düşür aşağı 32A-ya. Bərabərdir 30-a. Sonra 15 ilə bu 30-u ixtisar edirəm. Qalır burada 2. V0 kvadrat 2A-nı tapıram. Mənə bax, bu V0 kvadrat bölü 2A-nı tapmaq lazımdır. O da eləyir 32. Yəni, tam dayanana qədər cismin getdiyi yol elə 32 metr olmuş olur. Bax, 15-ci məsələyə baxaq. Birinci cismin sürəti 10 metr bölü saniyə, ikinci cismin sürəti isə 6 metr bölü saniyə olarsa, birinci cismin ikinci cismə nəzərən sürətini tapın. Nə edirik? Birinci cismin sürətindən ikinci cismin sürətini çıxanda, ümumiyyətlə, vektorları çıxmaq üçün, baxın, tal bu V1-dir, bu da V2-dir, bax, bu istiqamətdə. V1-dən V2-ni çıxanda, həmişə, bax, bu başlanğıcları bir yerə köçürtməliyik, vektorların. V2-ni gərək köçürdək bura. Bura 60 dərəcə olarsa, onda bura olacaq 120 dərəcə. V1-im 10-dur, V2-im 6-dır. Kosinuslar teoremi ilə gəlin yazaq. V1 kvadrat, üstə gələ V2 kvadrat, çıx 2 V1, V2 kosinus alfa. V1-im 10, kvadratı 100, üstə gələk 6-nın kvadratı 36. Çıxılsın 2 vurulsun, 10 vurulsun, 6 vur, kosinus 120-də də -2-də 1 olur. Olur -2-də 1. Bu ikilər bir-birini apardı. Bu mənfi də gəldi, buranı plus elədi. 136, üstə gələk 60, 196, buradan da çıxdı 14, yəni B variantı. Baxaq 16-ya. İki cismin sürətinin proyeksiyasının zamandan asılığı verilib. Müşahidə başlanan anda cisimlər arasında məsafə S0-dır.
Hansı qrafik bu cisimlər arasında məsafəni düzgün ifadə edir? Baxın, birinci cisim, ümumiyyətlə iki cisim ikisi də düz xətli bərabər sürətli hərəkət edir. Düzdürmü? Biri x-ox istiqamətdə hərəkət edir, biri x-oxun əksi istiqamətdə hərəkət edir. Tutalım ki, bir cisim, bura x-oxu qəbul eləsək, burada onun əksidir. Bir cisim tutalım, bax belə gedir, bir cisim də belə gedir. Onlar arasında məsafə nə olacaq? Getdikcə artacaq da. Yəni məsafə getdikcə artacaq. Olacaq D variantı. Baxaq 17-yə. Baxaq 17-yə. Düz xətli hərəkət edən cismin sürətinin modunu zamandan asılılıq qrafiki verilib. Cisim birinci saniyədə 2 metr yol gedirsə, 3-cü saniyədə nə qədər yol gedir? Yəni eyni saniyədə gedilən yol üstündən istifadə edək, yazaq. Mənə verib. Birinci baxıram ki, V0 sıfırdan başlayır. Yəni başlanğıc sürətim yoxdur. Onda eyni saniyədə gedən yol üstürüm A bölü 2 2n minus 1 şəklində olur. Yəni birinci saniyə üçün yazaq. Birinci saniyə üçün yol 2-dir. A bölü 2 2 vurulsun 1 minus 1. 2 bərabərdir A bölü 2 2 vur 1 1 çıxanda 1 qalır 1. Elə A-nı tapıram ki 4-dür. İndi gəlin bunu 3-cü saniyə üçün tətbiq eləyək. A bölü 2 2n vur minus 1-dən. A-nın yerinə 4 yazıram. 4 bölü 2 2 vur 3 minus 1. Bura oldu 2, bura oldu 5. Cavab eləyir 10 metr. Y variantı. Baxaq 18-ə. Silinmədi. Məsələn, həlinə baxaq. Maşın 250 metrlik yolun ilk 5-də 2 hissəsində 20 metr bölü saniyə sürətlə, qalan hissəsində isə 10 metr bölü saniyə sürətlə hərəkət etmişdir. Bütün yolda orta sürəti tapın. Gəlin baxaq. Bax, məndən orta sürət soruşur. Orta sürətin düsturunu yazıram. S ümumi bölünsün T ümumi. Baxıram. Ümumi yolum nə qədərdir? 250 metr. Aha, zamanlarımı bilmirəm amma. Ki, bu 5-də 2 hissəni hansı zamana gedib, qalan 5-də 3 hissəni hansı zamana gedib. Bunun üçün nə edirəm? Baxın, nə deyir? 250-nin 5-də 2 hissəsində. Gəlin tapaq, 250 metrin 5-də 2 hissəsi nə qədərdir? 100 metr. Aha, mənə deyir bu 100 metri 20 metr bölü saniyə sürətlə gedib. Onda mən zamanı tapanda nə edirəm? Ümumi gedilən yolu sürətə bölürəm. 100 metr yol gedib 20 metr sürətlə olacaq 5. Yazıram 5. Üstə gələk. Deməli 250-nin 100-ün getdi. Qaldı 150-si. Baxın o 150 metr yolu isə 10 metr bölü saniyə sürətlə gedib. Oldu 15. 15 saniyə. İndi bölürəm. 250-ni bölürəm 20-yə. Olacaq 12,5 metr bölünsün saniyə. Yəni, ümumi yolu ümumi zamana bölüb orta sürəti tapıram. Düzdürmü? Ümumi yolu verib 250. Bunu saxladım. Amma mən tapmalıyam bu 5-də 2 hissəni hansı zamana gedib, 5-də 3 hissəni hansı zamana gedib. Bunun üçün də 250-ni 5-də 2 hissəsini tapdım. Tapdım ki 100 metrdir. Bu 100 metri deyir 20 metr bölü saniyə sürətlə gedib. Onda S bərabərdir VT düsturundan T-ni tapıram. S-i bölürəm V-yə. 100 metr yolu 20 metrlə 20 metr bölü saniyə sürətlə gedib. Tapdım ki 5 saniyə gedib. Sonra qalan yol. Qalan yol nə qədərdir? 100-ün getdi, 250-nin 100-ün getdi, qaldı 150-si. Həmin o 150-ni də 10 metr bölü saniyə sürətlə gedib. Tapıram ki, eləyir 15 saniyə. 5 ilə 15-i cəmləyirəm. 250-ni də onların cəminə bölürəm. Tapıram ki, 12 metr bölünsün saniyə sürətlə hərəkət edib. Məsələyə baxaq. Başlanğıc anda sürəti 20 metr bölü saniyə olan maşın 4 metr bölü saniyə kvadratı təcillə bərabər yavaşlayan hərəkət eləyir. 4-cü saniyədə getdiyi yol tapın. Cılcı. Görürsünüz, 4-cü saniyədə getdiyi yol. Burada yavaşlayan hərəkət edir. Onda eyni saniyənin düsturundan istifadə edilir. Eyni saniyədə edilən yol düsturundan. Və yavaşlayan hərəkət olduğu üçün burada minus olacaq. V0 minus A bölü 2 2n minus 1. V0-ın yerinə yazıram 20 çıxılsın. A-nın yerinə 4. Böləndə 2 olur 2. 2 vur 4 minus 1. Bərabərdir. 20 çıxılsın. 2-ni 4-ə 8. 1 də çıxanda 7. Qabaqdakı 2-yə də vuranda olur 14. 20-dən də 14-ə çıxıram. Qalır 6 metr yol getmiş olur. İndi baxaq 20-ci məsələyə. Sürətli hərəkət edən
İki cismin koordinatının zamandan asılıq qrafiki verilib. İkinci saniyənin sonunda A cisminin B cismə nəzərən sürətinin modulunu tapın. Gəlin tapaq. Baxırıq qrafikdən düzxətli bərabər sürətli hərəkətdir. Düzxətli bərabər sürətli hərəkətdə koordinat düsturunun x0 plus vx-dir. Buradan da vx-imizi tapanda x minus x0 bölü t-dən istifadə edirəm. Tapaq VA üçün. VA üçün başlanğıc son koordinat 10, başlanğıc koordinat 0. Zamanda 2. Böləndə cavab eləyəcək 5 metr bölü saniyə. VB-ni tapaq. VB-də yenə x minus x0 bölü t-dən istifadə edirəm. Son koordinat 0, başlanğıc koordinat mənfi 20. Bölürəm 2-yə, olur 10 metr bölü saniyə. Mənə deyir A-nın B-yə nəzərən sürəti modulu. 5-dən çıxıram 10-u modul içərisində. Olacaq mənfi 5, moduldan da müsbət çıxır, olur 5 metr bölünsün saniyə. Baxaq 21-ə. İki cismin sürətinin modulunun zamandan asılıq qrafikləri verilib. Görüşdükdən 2 saniyə sonra ikinci cismin birinci cismə nəzərən sürətinin modulunu metr bölü saniyəni hesablayın. Baxaq, birinci cismimiz yeniləşən hərəkət eləyir koordinat başlanğıcından. İkinci cism isə düzxətli bərabər sürətli hərəkət eləyir. Görürsünüz, zaman oxuna paralel oxuda da qrafik, yəni sabitdir. Onda mən birinci cism üçün yazıram x1 bərabərdir 6, görüş zamanı bilmirəm, 6t yazıram. İkinciyə baxıram. İkinci yeniləşən hərəkət edir də, görürsünüz ki. Və başlanğıc sürət yoxdur, sıfırdan başlayır. Onda yazıram a t kvadratı bölünsün 2. İndi görüşüblər deyə iki koordinat bərabərləşməlidir. Yəni eyni koordinata gəlməlidirlər. Yazıram 6t bərabərdir a t kvadratı bölünsün 2. T'lərimi ixtisar aparıram. Qalır 12 bərabərdir a t-yə. A t-mi tapdım ki 12-yə bərabərdir. Birinci cismi baxıram ki 4 saniyə sonra sürət olub 6. Onda mən yazıram. A vurulsun 4 bərabərdir 6-ya. Buradan A-nı tapıram ki 1,5-dir. Tapdım. Gətirirəm, burada qoyuram yerinə. 12 bərabərdir 1,5t. Buradan t-ni tapıram. Eləyir 8 saniyə. Deməli 8-ci saniyədə bunlar görüşürlər. Deyir görüşdükdən 2 saniyə sonra. Yəni bunlar 8-ci saniyədə görüşüb. 2 saniyə sonra olur 10 saniyə. 10-cu saniyədə birinci cismin ikinci cismə nəzərən sürətinin modulu. Bax, ikinci cisim düzxətli bərabər sürətli hərəkət edir. Elə 6 olaraq da qalacaq. Yəni mənim V2-im olacaq elə 6. V1-imi tapanda AT ilə tapıram. 1/5-i vururam 10-a, eləyir 15. İndi birinci cismin ikinci cismə nəzərən sürətini tapanda 15-dən çıxıram 6-nı, qalır 9. Burada neynədik? Birinci, baxdıq ikinci cismin qrafikinə, gördük düzxətli bərabər sürətlə hərəkət edir. Birinci cism isə koordinat başlanğıcından başlayır, yeniləşən, daha doğrusu V0 başlanğıc sürətlə başlayır, yeniləşən hərəkət edir. Mən bunların koordinat tənliyi yazdım, bərabərləşdirdim. Bərabərləşdirəndən sonra belə bir 12 bərabərdir 6 bərabərliyini aldım. Və birinci cismimiz 4-cü saniyədə sürətini 6 metr bölü saniyə edib. A vurulsun 4 bərabərdir 6-dan A-nı tapdım ki 1/5-dir. Gətirdim 12 bərabərdir 6-da yerinə yazdım və görüş zamanını tapdım ki 8 saniyədir. Görüşdükdən 2 saniyə sonraki zamanı dediyinə görə 8-in üstünə 2 gəldim, tapdım ki 10-cu saniyədə. Bu cismin sürətləri nəyə bərabər olmalıdır? İkinci cisim yenə düzxətlə bərabər sürətlə hərəkət edir. Onun üçün heç bir şey dəyişmir, elə 6 olaraq qalır. Amma birinci cisim üçün isə AT düsturundan verilənləri yerinə yazdım, tapdım ki 15 metr bölü saniyə sürətlə hərəkət edir. Birinci cismin ikinci cismə nəzərən sürətini də tapanda, daha doğrusu ikinci cismin birinci cismə nəzərən sürətini də tapanda 6/15, mən birinci cismi oxumuşdum. -9 modulda -9-dan da -9 çıxır. Olur cavab 9.
22-ci məsələyə cisim ümumi hərəkət zamanının birinci 5/1 hissəsində 20 metr bölü saniyə, ikinci 5/3 hissəsində 10 metr bölü saniyə, qalan vaxtı isə 30 metr bölü saniyə sürətlə hərəkət etmişdir. Bütün hərəkət müddətində cismin orta sürətini hesablayın. Bizdən bunu soruşur. Gəlin baxaq. Orta sürət düsturumuzu yazaq. Və orta sürət nədir? Ümumi gedilən yolun ümumi zamana nisbətidir, düzdürmü? Gəlin yazaq. Deyir, zamanın 5/1 hissəsində 20 metr bölü saniyə sürətlə. Yəni 5/1 t-ni 20 metr bölü saniyə sürətlə gedir. İkinci 5/3 hissəsini, 5/3 t-ni 10 metr bölü saniyə sürətlə gedir. 5/1 üstəgələ 5/3 oldu 5/4, qaldı 5/1 hissəmiz. Bu 5/1 hissəni isə 30 metr bölü saniyə sürətlə gedir. 30. Zamanları da toplayırıq. 5/1 t, 5/3 t, üstəgələk 5/1 t. Baxaq. Burada oldu 4 t, üstəgələk 6 t, üstəgələk 5 ilə də 30 getdi, burada 6 t. Bölünsün, bunlar da t'lərdir. 5/1 üstəgələk 5/4, üstəgələk 5/1 oldu 5/5 t, o da 1 t-ni verir bizə. Tapırıq, eləyir 16 t bölünsün t. T'lər ixtisar gedir, qalır 16 metr bölü saniyə mənim orta sürətim olmuş olur. İndi baxaq 23-ə. Cisim bərabər təcilli hərəkət edərək 120 metr yolu gedir. Sərf olunan zamanın ikinci yarısında gedilən yolu tapın. Deməli, sərf olunan zamanın ikinci yarısında gedilən yol. Buradan belə başa düşürəm ki, cisim 2 saniyə hərəkətdə olub. Və onu bu şəkildə düşürək. Birinci yeniləşən hərəkətlərdə həmişə cisim birinci saniyədə s, ikinci saniyədə 3s yol gedir. Üçüncü saniyədə olacaq 5s. Ardıcıl tək ədədlər şəklində gedir. Deyir, ikinci yarısında gedilən yol. Yəni bu 3s nəyə bərabərdir? Onu soruşur məndən. Deyir ki, 120 metr yoldur. Ümumi s və 3s'in cəmi 120-dir. Buradan 4s nəyə bərabərdir? 120-yə, s bərabərdir 30-a. Deməli, zamanın birinci yarısında 30, ikinci yarısında 3 vurulsun 30, yəni 90 metr yol gedir. Məndən ikinci yarıda gedilən yol soruşur, o da olur 90 metr. İzlədiyiniz üçün təşəkkür edirəm. Bəyəndirsə bəyənin və kanala abunə olmağı unutmayın. Təşəkkürlər.